Axşamınız xeyir. Problem varsa, problem yoxdur deyib başlayırıq. Şərtlərimiz dəyişilməzdir. 055 510 02 02 nömrəsinə işıqlandırılmasını istədiyiniz şikayətləri WhatsApp vasitəsilə göndərirsiniz. Operativlik üçün sujetlərinizin operatoru da ola bilərsiniz. Bunun üçün mobil telefonu üfüqi vəziyyətdə tutub, işıqlandırılmasını istədiyiniz problemi çəkib bizə göndərirsiniz. Hər bir şikayətin qeydə alındığından əmin ola bilərsiniz. İndi isə bizə göndərdiyiniz şikayətlər əsasında hazırladığımız sujetlərə qısaca nəzər salaq. 8 yaşlı Zəhra niyə 10 aydır ona düşən pensiyanı ala bilmir? Ramana qəsəbəsində yerləşən qəzalı binanın problemləri. Düşmənin raket hücumu nəticəsində evləri qəzalı vəziyyətə düşən gəncəliləri kompensasiya məbləği qane etmir. Şabran rayonu Söhbətli qəsəbəsinin sakini Yaqut Şıxverdiyeva bizə övladına düşən əlillik pensiyasını ala bilməməsi ilə bağlı müraciət edib. Müxbirimiz 8 yaşlı Zəhranın problemini işıqlandırıb, düşdüyü vəziyyətin səbəbini öyrənib. Şabranın Söhbətli kənd sakini 8 yaşlı Zəhra Şıxverdiyeva anadan gəlmə ürək çatışmazlığından əziyyət çəkir. Balaca Zəhranın anası Yaqut Şıxverdiyeva deyir ki, xəstəliyi ilə əlaqədar 2015-ci ildən ona təqaüd təyin edilib. 2016-cı ildə isə Zəhra Heydər Əliyev fondunun hesabına əməliyyat olunub. Lakin sonraki müalicələri imkansızlık səbəbindən ala bilmədiyi üçün səhhətində irəliləyiş olmayıb. Bu səbəbdən də ötən ilin mart ayına qədər təqaüd almağa davam edib. Lakin mart ayında ona ayrılan aylıq təqaüd dayandırılıb. 2020-nin mart ayında elə bir pensiyası getdik pul almağa, gördük azdır, getdim. Maraqlandım, dedilər hər şey komissiyan vaxtıdır, pensiya olunacaq. Sonra getdim ki, komissiyadan keçirdim, dedilər karantinə görə komissiya olmaz. Yəni özləri saxlatdırdı ki, yəni komissiya olmur karantin vaxtı. Lap baş həkimin yanına çıxdım, o da mənə dedi ki, karantin vaxtı biz eləmirik. Komissiya olmaz. Yaqut xanım deyir ki, çoxsaylı müraciətlərindən sonra Şabran rayon mərkəzi xəstəxanasının həkimləri tərəfindən Zəhranın xəstəliyi barədə sənədlər tibbi sosial ekspert komissiyasına göndərilib. Lakin komissiya tərəfindən onlara imtina cavabı gəlib. Səbəb kimi isə balaca Zəhranın əlavə müalicəyə ehtiyacının olduğu göstərilib. Əlavə müalicə almasına baxmayaraq Yaqut Şıxverdiyeva bildirir ki, hələ də təqaüd ala bilmirlər. Səbəbi isə onlara izah edilmir. Səbəb demir. Desin mənə ki, get bundan borc elə, mənə pul gətir ver. Onu da mənə demir. Deyirəm ki, mənim uşağım xəstədir, uşağın haqqıdır. Bu vəziyyətdədir. Mən onun 3 aydır valinsadan gəlmişəm. 3 aydır mən resept qalıb sumkamda göstərə də bilərəm. 3 aydır resept qalıb sumkada. Mən onu belə ala bilmirəm. Yoxdur mənim imkanım. Bu ev nə mənimdir? Deyim ki, nəsə bir satan şeyim olsun. Uşağımı pensiyaya çıxardım tezdən. Çünki mən onların özlərindən istəmirəm ki, onu dövlət ayırıb uşağa. Mən onu istəyirəm ki, uşağın haqqıdır, o xəstə uşaqdır. Onu istəyirəm ki, özünə müalicə elətdirim. Bir müalicəsini elətdirim. Bir ürək istəyəni alım ona verim. 8 yaşlı Zəhranın təqaüd problemi ilə bağlı Şabran rayon mərkəzi xəstəxanasına müraciət etdik. Xəstəxanadan bildirildi ki, tibbi sosial ekspert komissiyası tərəfindən əlavə müalicəyə görə imtina verildiyi zaman təkrar müraciət üçün ən azı 2 ay vaxt tələb olunur. Həmin 2 ay isə bu həftə tamam olur. Müddətə görə onun təkrarı tibbi sosial ekspert komissiyasına sənədlərinin təqdimatı düz bu həftəyə düşür. Biz onun sənədlərini hazırlamışıq. Hal-hazırda uşağın sənədləri ekspert komissiyasına göndərilir. Yəni, heç bir məsələ həllini heç uzaqda yox, sabah sənədlər vurulur. Yəni, onun vurulma müddəti düz bu həftəyə düşüb. Yəni, biz maksimum bu 5 gün ərzində onun sənədləri tam sosial ekspert komissiyasına göndəriləcək. Oradan da cavab inşallah yaxşı, yəqin ki, tez gələr və... Bəli, yəni də müavinətini alacaq. Çünki uşağın diagnozu müavinət almağa uyğun gələn bir diagnozdur. İnanırıq ki, həkim İradə Rəsulovanın dediyi kimi problem tezliklə həllini tapacaq. Çünki balaca Zəhranın və ailəsinin bu təqaüdə çox ehtiyacı var. Sujetdən də məlum olduğu kimi, bu ailənin həmin pensiyaya böyük ehtiyacı var. Ümid edirik ki, hər şey İradə həkimin söz verdiyi kimi olacaq. Zəhra balamız tezliklə haqqı çatan pensiyanı ala biləcək. Sabunçu rayonu Ramana qəsəbəsinin sakinləri isə yaşadıqları binanın qəzalı olmasından şikayətçidirlər. Amma onların şikayəti təkcə bununla bitmir. Bu binada bir problem digərini doğurur. Bina sakinləri problem girdabından nə vaxt, necə azad olacaqlar, sujeti izləyərkən öyrənəcəyik.
Sabunçu rayonu Ramana qəsəbəsi 12-ci Mədən küçəsi 43 ünvanında yaşayan sakinlər iddia edirlər ki, yaşadıkları ev qəzalı vəziyyətdədir. Evin qəzalı vəziyyətdə olması ilə bağlı bir çox problemlər ortaya çıxır ki, bu çətinliklərin qarşısında onlar aciz qalıblar. 10 il əvvəl təmir olunan bina sakinlərinin dediyinə görə onlar başqa ünvana köçürülməliymişlər, amma arzuları ürəklərində qalıb. Gördüyünüz bu binanın dayanacaqları bina dayanıb, dəmir durbalar üstə. Bütün tok sistemləri hamısı dəmirə birləşilibdir. Yağış yağında tok keçirirlər, evlər bərbat, bina çatlayıb, istilik sistemi verilmir. Biz işığa heç cür toka pul çatdıra bilmirik. Sakinlər binada qaz olmadığına görə elektrik enerjisi haqlarını ödəyə bilmədiklərini, qış günlərində soyuqdan əziyyət çəkdiklərini deyirlər. Digər tərəfdən sakinlər elektrik sərfiyyatına görə üst-üstə yığılmış abunə haqlarını ödəyə bilmirlər. Bir də görsə bir-birinə yapışır əriyir, çünki üçün naqruzqada da yapışır əriyir, neçə dəfə baxmışıq, tez söndürtdürmüşük, adam çağırmışıq qaza xidmətindən. 2016-cı il aprel döyüşlərində şəhid olmuş Elmar Məmmədovun anası Minarə Məmmədova da bu binada yaşayır. Şəhid anası şəraitsizlikdən şikayətləndi. 2016-cı ildə aprel döyüşlərində şəhid olub, may ayında görən boyda şəhid olub. Məmmədov Elmar İlham oğlu. Bu dəqiqə atası insult xəstəsidir, yatır. Mən bu boyda otağa bax bu kondisionerlə qızdıram qızım. Yeməyi çöldə bişirəm, soyuqda qiyamatda. Mən 2016-cı ildə oğlumun nəşini bura gətirə bilmədim. Çünki qaz yoxdur, kanalizasiya yoxdur, şəraitim yoxdur. O milləti mən harada qarşılayacaqdım? Getdim Qaraçuşa atam evinə. Belə müsibət olmazlar ki, gedirik şikayət edirik, elə deyirlər ki, bu bina söküləcək. 20 ilə yaxın mən buradayım, bu bina sökülür, hələ sökülür. Sökmək bir şeydir ki, gəl, ya gəlin sökün, biz də bilə nə edirik. Ya da bura qaz çəkin, axı burada ana ilə gedir. Niyə mənim 5 metrimdə evdə qaz var, məndə qaz olmasın, niyə? Yeməyə balanlar. Bəli, bu deyil, fax göz sübutu var, çağını kim qadirir bu dəqiqə burada. Burada pişirəm, bəli, hara gidəcəm? Başı qaz xətti görürsünüz burada, heç də yoxdur. Yoxdur qızım, dərdimiz budur, gel dərdimizi kimə deyək? Ərazi qazlaşdırıla bilməz. Səbəbi barədə Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov açıqlama verdi. Bakı Regional Qaz İstismarı Departamentindən belə məlumat verildi ki, 12-ci mədən ərazi neft şirkətinə məxsus ərazi sayılır və neft şirkətinə məxsus ərazilərdə qazlaşma işlərinin aparılması da qadağandır. Yəni qazlaşma işlərinə belə ərazilərdə icazə verilmir. 3 saylı xüsusi təyinatlı Mənzil Kommunal Təsərrüfat Birliyinin 148 saylı Mənzil Kommunal İstismar sahəsinin rəisi İlqar Qasımov qeyd etdi ki, Sabunçu rayonu Ramana qəsəbəsi 12-ci Mədən küçəsi Ev 43 1904-cü ildə istifadəyə verilibmiş. Binanın 2008-2009-cu illərdə dam örtüyü və eyvanı əsaslı təmir olunub. 2012-ci ildən bina 3 saylı xüsusi təyinatlı Mənzil Kommunal Təsərrüfat Birliyinin 148 saylı Mənzil Kommunal İstismar sahəsinin balansındadır. Qurum səlahiyyətlisinin dediyinə görə, binanın qəzalı vəziyyətdə olub-olmaması haqqında hər hansı akt tərtib edilməyib və rəy verilməyib. Sakinlər binanın qəzalı vəziyyətdə olması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə rəsmi şəkildə müraciət etməlidirlər. Ramana sakinlərindən fərqli olaraq Qəbələnin Alma Bağları yaşayış massivinin sakinləri Azərqazın müjdəli xəbərini eşidəcəklər. Həmin yaşayış massivinin sakinləri 055-510-0202 telefon nömrəmizə problemlərini video formatında göndəriblər. Sujeti izləyək. Qəbələ rayonunun Alma Bağları yeni yaşayış massivinin sakinləri qazsızlıqdan əziyyət çəkirlər. Kənd sakinləri video müraciətlərində bildirirlər ki, yaşadıqları ərazinin dörd bir tərəfindən qaz boruları keçsə də qaz verilmir. Rayonun mərkəzi hissəsi hesab olunan Alma Bağları yeni yaşayış massivində 50 evin qazı yoxdur. Qəbələ turizm zonası olduğu halda sakinlər istəmədən təbiətə ziyan vurmağa məcbur qaldıqlarını qeyd edirlər. Odun almaq isə hər ailənin imkanları çərçivəsində deyil. Bu səbəbdən öz evlərini isitməkdə çətinlik çəkirlər. Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov qeyd etdi ki, qazlaşma tədbirləri 2019-2023-cü illər dövlət proqramına uyğun həyata keçirilir. Sosial siyasətin tərkib hissəsi olaraq ayrılan vəsait əsasında da dövlət proqramına adları qeyd olunan yaşayış məntəqələrinin qazlaşması icra olunur. Qeyd olunan ərazi də bu proqrama təklif olunan ərazilərdən biridir, yəni qazlaşması üçün. Lakin dövlət büdcəsindən vəsait ayrıldığı təqdirdə
Və dövlət proqramında bu yaşayış məntəqəsində adı qeyd edilərək əksini tapdıqdan sonra artıq qazlaşma işlərini həyata keçirə bilərik. Yəni bir daha qeyd edirəm ki, bu proses mərhələli şəkildə icra olunur. Ötən günlərin birində Gəncənin Cavadxan qəsəbəsinin sakininin raket hücumundan qəzalı vəziyyətə düşmüş evinə görə təzminat ala bilməməsi haqqında sujeti izləmişdik. O zaman problem verilişi olaraq bu şikayəti araşdırıb öyrənmişdik ki, əslində şikayətçinin adı zərər çəkənlər arasında yer alıb və o mütləq təzminatını alacaq. Bugün isə evləri düşmənin raket hücumu nəticəsində qəzalı vəziyyətə düşmüş daha iki Gəncə sakininin oxşar şikayəti əsasında hazırladığımız sujeti təqdim edəcəyik. Onlar komissiyanın təyin etdiyi təzminat məbləği ilə razılaşmaq istəmirlər. Ötən ilin oktyabr ayının 17-sində Ermənistan işğalçıları tərəfindən Gəncəyə atılan raket böyük faciələrə yol açdı. Həmin faciəli gecə zərər çəkənlərdən ikisi verilişimizə üz tutub. Onlardan biri Gəncə şəhər Şəddadilər küçəsi ev 12A-nın sahibi Elbir Cəfərov, digəri isə Muxtar Hacıyev küçəsi 2-ci döngə ev 14-ün sahibi Aidə Cəfərovadır. Şikayətçilər həmin müthiş gecə sağ qaldıqlarına görə şükür etsələr də, hazırda onlara ödənməli olan kompensasiya məbləğinin azlığından narazıdırlar. Evim dağılıb, evimin hər şeyi darmadayandı, krişası, döşəməsi, hər şey də, yəni ev elə gündədir ki, hələ buradan mənim balam salamat çıxıb ona şükür eləyirəm min dəfə. Bombanın 10 metrlik məsafəsində bax bu ev bu hala düşüb. Bizə 1000 manat pul ayırırlar, başqalarına da 500-ə özə də 1000 manat pul. Bir belə evdə əşyə qalmayıb. Uşağım yaralanıb, ağır xəsarət alıb. Ev bu günlərdə bax budur. Saxlayıb aralanıb tövsülür. Barı yıxılır, buna bərpa yazırlar, qəzalı sözü yoxdur burada, qəzadır, bu 5 gün, 3 gün bu divar aşa bilər. Yəni şikayətimiz, haradasa 12-13 nəfərik, hamımızı bu günə qoydular, 1000 manat bizə pul ayırırlar. Şikayətçilərin iddiasına görə onların evlərində baxış keçirən komissiyanın işi düzgün qurulmayıb. 5-10-2-sə o yüzdə 1000 manat verirlər. Bir aynası qırılıb, bizə də bir belə ev eşi dağılıb, bizə də 1000 manat verilir. 1000 manatdan biz, mən bir dənə televizorumun pulu döyülür. 1800-2000 manat qiyməti var, qırılıbdır. Bir dənə televizor pulunu heç vermirlər. Biz bununla nətər eləyək, bu evin fərzdə nətər bərb eləyək. Mənim o uşağımın kompüteri də, əşyası da, mən bunları nəyinə alım? Mən nə bilirəm ki, bərpa nədir, qəza nədir, təmir nədir. Bu gəlir, baxır, ölçür, piçir, heç baxmamış uzaqdan filan şey yazır. Baxıb gedibdir, barımız çat-çatdır, uçasıdır, bura təmir yazıbdır. Təzən uşaqlar çıxıb baxıldılar ki, mama, dörd tərəfdə çatdır. Yəni, bura gəlib bunu yazan ekspertlərdir mi, kimdirsə, savadlı, istəyirik yaxşı işini bilən adamlar gəlsin, nə var onu yazsınlar, artıq şey istəmirik. Məsələ ilə bağlı Gəncə Şəhər İcra Hakimiyyətinə müraciət etdik. Qurumdan bildirdilər ki, sakinləri qəbul edib şikayətlərini dinləyiblər. Artıq onların şikayətləri əsasında hadisə yerinə təkrar komissiya göndərilib. Əgər həmin komissiyanın rəyi fərqli olarsa, təzminatlar da ona uyğun hesablanacaq. Beləliklə, bu məsələdə şikayətçilərin istəyi əsasında həll olunacaq. Ümid edirik, Gəncəlilər ikinci komissiyanın rəyi ilə razılaşacaqlar. Məsələni diqqətdə saxlayacaq. Bugünlük bu qədər. Problemlərinizi həll etmək üçün müraciət etməli olduğunuz telefon nömrəsini isə bir daha xatırladırıq. 055-510-0202. Bu nömrə WhatsApp vasitəsilə şikayətlərinizi göndərməyiniz üçün nəzərdə tutulub. Hələlik.